o boyda muhteşem alimimin, ziyalının, Azərbaycanı hər yerdə təmsil edən bir insanın saxta pul və qiymətli kağızlar əldə etmə və ya satma maddəsi ilə cinayət mütəşəkkil dəstə tərəfindən cinayət məsuliyyəti cəlb edilməsi biabırçılıqdır. Yəni bunun heç bir anlamı yoxdur. Azərbaycanı hər yerdə təmsil edən dünya şöhrətli alimi saxta pul satmaqda ittiham etmək biabırçılıqdır. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman vəkil Bəhruz Bayramov söyləyib. Qubad bəy gömrükdən yoxlanaraq keçib və onda ümumiyyətlə dollar olmayıb. Onun istintaqdan yayınmaq fikri yoxdur. Nəzarətdə ev şəraitində müalicəsini davam etdirmək istəyir deyə o əlavə edib. Yəni biz vəkilləri olaraq ən azından onu azadlığa buraxılmasını tələb edib, tutsaqlığına buraxın, normal müalicəsini davam etdirsin. Yəni bizim məqsədimiz o birinci növbədə. Baxmayaq ki, cinayət qondarmadır, əsassızdır, heç bir motivi yoxdur, məqsədi yoxdur. Yəni, biabırçı bir cinayət biabırçı heç nəyə əsaslanmıyor. Yenə xüsusi iddianın qaydasını versəydilər, nəyəsə hesablayardıq ki, bəli, xüsusi iddianın qaydası. O boyda möhtəşəm alimin, ziyalının, Azərbaycanı hər yerdə təmsil edən bir insanın saxta pul və qiymətli kağızlar əldə etmə və ya satma maddəsi ilə cinayət mütəşəkkil dəstə tərəfindən cinayət məsuliyyəti cəlb edilməsi biabırçılıqdır. Yəni bunun heç bir anlamı yoxdur. Birinci məqsədimiz ondan ibarətdir ki, azadlığa, ev tutsaqlığına ən azı buraxsınlar, müalicəsini davam elətdirsin, ziyalı bir insandır, heç yerə getmək fikri yoxdur, istintaqdan yayınma kiməsə, onsa nəzarətdə olacaq, heç kəsə təsir eləməyə imkanları yoxdur, istintaqın gedişinə mani olmaq imkanı yoxdur, müalicəsini davam elətdirsin. Mənlə görüşündə deyir ki, mən İngiltərədə işləyirdim, mən cibimdə kartımda 2300 funt sterling olub. Çünki mən orada dərsləyəndə yəni əmək haqqımı funt sterling etməyə. Ümumiyyətlə, dollarla mən gəlməmişəm. Birdən manat olub. Kömrükdən keçib və 31 iyulda sərf eləmirəm. Sən bura daxil olub 31 iyunda. Bu müddət ümumiyyətlə mən dolları alıq-satqı kimi tədavül vasitəsi kimi istifadə eləməmişəm. Ümumiyyətlə məndə, mən işlədiyim yer İngiltərədir. Orada da funt 2358 funt sterling oldu cibimdə. Bir də Kapital Bankdan kartı olub, orada nəyəsə 500 manat, 600 manat. İstintaq orqanları cavab versin ki, bu İngiltərə hökumətində işləyə-işləyə, lap tutaq ki, mən işləyirəm də orada. İşləyə-işləyə nətər Amerika Birləşmiş Ştatlarının dollarını istehsal edir və yaxud da saxta pul gətirir. Yaxşı, saxta pul gətirmişdirsə, kömrük hara baxır, istintaq orqanı hara baxır, bütün kömrüklə çıxır, əlində sənədləri var, heç bir saxta pul yoxdur, adam 3 ildə ofisə getmir, heç bir əlaqəsi yoxdur, yalnız bir dəfə getməklə 40 minə apardı, qoydu. Yaxşı, pulun mənbəyi haradan gəlir? Harada istehsal edir? Yəni, bu suallara nə istintaq orqanı, nə digər orqanlar cavab verə bilir.